Emektar artist Sabine Babayeva Amerika'ya gidip Big Az haber verir ki Müğənninin rejissor əri Davidan Şərifov uzun müddətdir ABŞ-dadır. Hətta onun okyanın o tayına köçməsi xəbərdə yayılmışdır. Ancaq Davidan daha sonra xəbərin yalan olduğunu bildirmiş, işi ilə əlaqədar ora getdiyini qeyd etmişdir. Səbinə Babayeva isə ötən gecə Instagramda canlı yayıma girərək ABŞ-da olduğunu vurğulayıb. O, New York'un əkiz güllələrinin yerləşdiyi yerdə olub. Qeyd edək ki, Səbinə və Cavidan cütlüyünün bir övladı var.